3 sene Sivdaslı'nın ilk kıvılcımını Aygün Beyler saldı onun könlüne. Gözünü açıp bacısının avazını işiten Zümrüt onun zehmiyle büyüdü. Aygün'ün o hükmü var idi üstümüzde. Ele giyinme, bəzənmə olmaz, kız uşağı da kapıya çıkmaz. 5 uşağı ailenin ilk evladı olan Aygün'e itibar edip işe yollanırdı ana. Körpəliyindən elə Aygün dur, ona elə fərli başlı nə dərs oxuyub, nə məktəbə gedib. Aygün bəylərin ifasına gizlin-gizlin göz yaşı axıdan anasını görən Zümrüt bugünədək o səhnəni unuda bilmir. Anam o muğama qulaq asdı, o qədər Aygünü çox istəyirdi, dəhşət çox istəyirdi o. O qədər ağladı. Ata və anasının son nəfəsinə dək başının üstündən ayrılmayan bacısının fədakarlığından o yana-yana danışdı. Atamla hamını çox istəyirdi, amma Aygünü lap çox istəyirdi. Çünki çox əziyyət verirdi. 15 yaşında qızım ailə batışıq olmalı. Anamın da əlindən heç nə gəlmirdi, heç vaxt kömək eləyə bilmirdi. Aygün həmişə kişi kimi olub ailədə. Can verirdi də, gözündən yaş gəlirdi ki, hiss olunurdu ki, necə peşmandır. Heç vaxt deyə bilmirdi ona ki, peşman olmuşum da sən icazə verməmişəm, çox çətinliyinə olub. Əslində, atamına dayaq olmalıydı. Aygün görürdü ki, heç nəyə əli çatmırdı, da müalicəsi yoxdur. Aygün yəni ölənə kimi hər şey elədi, hər şey. Atam maşın istəyirəm, atam da Aygün maşın aldı. Elə şeylər xəstədə ağır gətirirdi. Deyirdi, gəlin hamımız oturun da yiyin, mən baxım sizə. Atam istəyirdi, toplaşdırsın bizi ki, yəni o qədər incidib ki, istəyirdi uşa, axırda hamını toplasın, bir yerdə eləsin. Haçan zəyin vururdu Aygün. Papa sən istəyir, Aygün istəyir toyda olsun, istəyir konsertdə olsun. Özünü necə çatdırırdı ki, yəni mənim atam xəstədir, atamın ürəyi mən istəyir. İllərin əziyyəti, yuxusuz gecələri, ağır zəhməti Aygün bəyləri xeyli yordu. O qədər onun bunun dərdinə qaçıb. Ailədə, qohumda kim xəstədir, kimin uşağı xəstədir, kimin uşağı ehtiyacı var, həkimləri aparıb. Pul verim, hamısına kömək olun, o çox axtarır bizi. Hər gün gəlir, yəni anam olmayandan sonra tez-tez gəlir. Yəni axtar, nə problemimiz var, nə uşaqlara, özümüzə gəlir, pul verir uşaqlara. Ay, ay, gün, hər şey var, sağ ol. Yox, hamısı üçün, oldu, olmadı. Bütün uşaqları yığır, aparır, gəzdirir, yəni anam var idi. Arxan idi bəkədəki, yəni anam var da üstümüzdə. Amma anam yoxdur deyənə, daha çox bizə indi qayğı göstərir. Hərdən doğma adamına nə boyda məhəbbət bəsləsə də, insan dilinə gətirib söyləyə bilmir ürəyindəkiləri. Susur və məqam gözləyir. İndi bir bacının göz yaşları içində etirafını işidəcəksiniz. O etiraf ki, hər kəlməsindən istirab dolu həyatın qoxusu boylanır. Özünü olduğu kimi heç kimə göstərmir. O danışır ya, belə Bakı əhli kimi. Onlar hamısı o böyüdüyü mühitdəndir. O həmişə oğlan kimi olur, ona görə elədir. Amma bu insanın daxili necə gözəl olar, necə zəngin olar. Canan o həyatına gələndən Aygün həqiqətən tamam başqa oldu. Əvvəl fikirləşirdi, nə bilim, ailəm, bacım, qardaşım, qohumum, hamı. Amma indi Canan üçün fikirləşir ki, bunu eləyim Canan üçün. Allah Aygünün bütün elədiklərini Cananın qabağına çıxartsın. Allah saxlasın. Tamaşaçılar İndi baxırlar, deyirlər ki, yenə kövrəldik, hə? Amma bu məqamlar, bu məsələlər olmasa biz güclü olmarıq bu həyatda. Əsas odur ki, keçdiyimiz yol şərəfli bir yol olsun. Və bu yolda Aygün bəylərin nə qədər böyük əziyyət, zəhmət içərisində böyüyü bu yerlərə gəlib çatıb və bununla bərabər yanaşı sənəti qoruyub saxlamağı, bu nə qədər... Çətin olsa da özümə həmişə borc bilmişəm, Allahın mənə verdiyi o qəlbi mən
həm qoruyub saxlamalıyam, həm də ondan düzgün istifadə eləməliyəm. Ola bilər ki, düzgün də istifadə eləməmişəm haradasa. Amma yenə də Allah kömək olub ki, sizin kimi dostlar yetirib mənə. Çox gözəl dostlarım var mənim əhatəmdə, mənim sənətdə, həyatda dəstək olan dostlarım ki, uşaq vaxtından deyirəm, Allah mənə elə kişi kimi böyüməyi, həyatda kişi kimi yaşamağı həm məsləhət gördülər, həm də deyirlər, getdiyin bu yol düzdür. Hələ belə də qalsan hər zaman. Mən də elə deməmişəm ki, çətindir belə qalmaq. Amma ki, hərdən arada dəyişdim, saçım uzandı, paltarlar giyindim. Təbii ki, papağla ana olmaq olmaz idi. Analıq məsuliyyəti daha da, oy, dədəm vay, çox çətindir. Həm ana, həm bacı. Allah keçənlərə rəhmət eləsin. O məğrabada böyük əmilərim, bibilərim, atam, anam. Hər zaman deyir ki, incidir. Amma ki, uşaqlıqdan mən onlar üçün orada artistliyə eləmişəm. Orada oxumuşam, olan alqışları ilə gəldim. Doğrudan da artist oldum. Həyatlı kisibətimiz belədir. Ümumiyyətlə, mən bir şey söyləyəm, ümumiyyət tamaşaçılar. Demək, Nanəli verilişinin anonsu çəkilirdi. Anar Akişi buradan salamlayıram. Anar, əziz dostumuz. Dedi ki, Nani, gözdə gəlirin də Aygün. Aygün indi gəlir, gəlir, gəlir. Aygün gəldi, heç kim tanımırıq. Aygün arda da gəlmədi. Nani, yoxsuz. Yəni, bir xanım kimin gözəlliyinizə söz ola bilməz. Bütün xanımlar ümumiyyətlə gözəldir, amma Aygün bəylərin özünə məxsus öz cizgiləri ilə öz gözəlliyi tamam başqadır. Yəni, bunu deməyə ehtiyac yoxdur. Dəfələrlə də bunu göstərmişik. Eyni şey, indi bu deyək, mən bunu götürüm, taxım, belə geyinim. Eyni Aygün oxşayacağım. Bu, sadəcə olaraq, bu görkəmin altında gizlətmək istəyir öz gözəlliyini. Səbəblərini biz özümüz bilərik, mənə deyib. Mənə özəl deyib onu, 3 il bundan öncə söyləyib mənə öz səbəblərini. Amma bugün Aygün bəyləri biz hər dəfə dəvət edirik, sənətdən danışırıq, səhnədən danışırıq, hər danışırıq. Amma mən bir Aygün bəylərin gəldiyi, o sənət yolunda keçdiyi əziyyətləri, çətinlikləri, indi danışan bacınız idi Zümrüt xanım, mən bir də salamlayıram, təşəkkür edirəm, gəldi, müsahibə verdi. Və sonda gözəl canan balanızı gördük və tamaşaçılıq xüsusi olaraq onu bir sürpriz, kiçik bir sürpriz kimi açıqlayıram, deməyəcəm, bu həftə nanələrini izləyin və bilirsiniz ki, 8 mart tarixinə gəlib düşübdə, 8 mart bazar günüdür və nanəlidə 8 martda özəl bir veriliş çəkilib, canan da bizim qonağımızdır orada və demirəm kimlər, sürprizi saxlayıram, anonsları izləyəcəksiniz ATV-də. Allah sizə hər zaman xoşbəxt eləsin, Aygün xanım. Mən istəyirəm ki, siz o qədər güclü olasınız ki, sizi efirlərdə tez-tez görək və indi hal-hazırda bir sujetləri göstərdiyimiz zaman siz çox sıxılırsınız, mən istəyirəm. Amma mən istəyirəm ki, siz hər zaman, həmişə efirlərdə olasınız, var olasınız. Mən bilir ki, Aygün xanım ki, nə zaman desə ki, mən efirə gəlirəm, necə istəyirsə biz şəraiti yaradarıq ki, tək ki siz efirdə olasınız. Siz və sizin timsalınızda o qədər sənət aləmində, çünki sənət insanları çox duyğusal olurlar, sentiment olurlar, onları qorumaq lazımdır, onları əzizləmək lazımdır. Bir Aygün bəylərimiz var, onun ağzını çəkmək nə var ki? Çox sağ olun. Yəni, biz hər zaman hazırıq və zaman vaxt itirmədən